burada bəy evləri var idi. Bəy evlərinin arasında bağlar var idi. Bir bəyin evi arasında, o biri bəyin evinin arasında bir 300-400 metr məsafə vardı. Onun arasında bağ idi. Ha, bizim qonşudakı bu bəy evidir də. Aşağıda bir tinçürsüz bəy evidir. Yuxarı gerisi Əli Bayramov klubu bəy evidir, bilirsiniz? Onlar da o dövrün standart layihələri ilə tikilirdi. Sovetski dövrdü. Buranın adı Sönbalı açıqlığı idi. Sonra oldu Sovetski. Sönbalı açıqlığı. Sovet 20-ci ildə Sovet hükuməti gələndə o yuxarı küçənin adını qoydular Sovetski. Küçənin adı idi Sovetski. Ona görə də ad qaldı Sovetski. Bu ərazidə məskunlaşmağa 18-ci əsrin sonlarında başlanılıb. Bayır şəhərlərin böyük əksəriyyəti Bakıya neft sahəsində fəhlə kimi gələn insanlar idilər. İçəri şəhər, yəni qalanın divarının içərisində qalan şəhərdir. Sonradan da neft buralarda da olub, məskən olub. Ancaq belə tikirlər, belə binalar sən deyən az olub. Köma kimi olub. Neft buraları ki, başladı 19-cu əsrdə fontan vırmağa. Ondan sonra Bakıya köç eləməyə başladı. Və belə-belə burada başladılar məskənlər yapan. Əvvəl qala divarından biraz bir yana evlər tikildi. Sonradan ki, pul gəldikcə, Murtuza Muxtarov, məsəl üçün, Tağıyev, Nağıyev, onlara ki, pul gəldi, başladılar burada binalar tikmə. Qresina vurub da. Qresina peşman olub da. Ondan dava yox da, 19-cu ildə, 20-ci ildə olsun. Atın Əli Bayram klubunda yığın var arvatları şeyə. O Sabraniya. İzlasa. Kim atar birinci çarşamba bu yasını atar. Oradan gəl, öyrək çatana gəl, qardaş açan xəbər tutur. Sağ olun, pandalar baltalı ilə başlayın. 4 il əvvəl uşağı da qucağında. Uşaq qalmış ki, o uşağı, o bir oğlu var, bir qızı. Bu yaxında ölümlər. Azad qadın problemi böyük problemdir. Çox böyük problemdir. Məsələ bir təkcə bu heykəldən getmir axı. Ümumiyyətlə, azadlıq qadın üçün nə deməkdir? Bu problem var, çox deməkdir. Bizdə azad qadın problemini çevirdilər Sovet vaxtında bir istiqamətə. Çarşabı at, ol günən azad qadın. Abi, çarşabı atmanın adam azad olur deyə. Mən şəhərin mərkəzində yaşayıb böyümüşəm. Mənim bacılarım şalvarla gezəndə, onda Rusya deyir, yələ, İngiliz kostümları moddaydı da, pəncə şalvar. Hə, Sovetçidə o şalvarla gezmək olmazdı. Daşqabaq edərdilər, sataşardılar. Yəni, şalvar giyən qadına pis baxırdılar. Pozun qadın kimi qələmə verirlər. O tin sənindir, bu tin də mənim. Tinlər bizimdir, biz də tinlərim. Bir şey kimi yaşayıb, burada yaşayıb. 95-ci ildə axırıncı məhkumluğunda, hələ bilgilən ki, tutulandan sonra, ondan sonra həyatın davamını bir nömrəcil seçmə müəssisində dəyişmişdi. Hmm. Yəni, doğrudan hələ bəxtiyar, bəxtiyar oldu. O, yəni, necə demək olar ki, yəni, bütün hərəkətlərlə göstərir ki, yəni ki, var da, həyatda yaxşı insanlar var. Məhlənin, necə deyərlər? Gülü. Gülü. Çırıq verən, ağır oturub basman gələn oğlan, yaxşı oğlan. Allah vacillərdə də yaxşı olan olur. Hamısı hürməti vardı. Hamısı hürməti vardı, izzəti vardı. Gözəl göysə uşaq, niyazı Allah rəhmət gəlsin, getdi rəhmətə. Baba, sən mənə elə çək ki, mən udan yerində çək. Aleyküm əssalam, xoş gəlmişsiniz. Biz sizə qulluq əliyim, biz sizə çay verim. Yaxşı bir də bundan da var. Ya ala çaşdım, hey çaşdım. Mələdim, mələdə adam nə qayırır. Bir daha tumluq mən qalmışam da. Həşədin şəşim var, həşəd dedi. Bu Bakılığın öz ləzzəti ayrıstan da var.
İndi bura çay şəhəri bir dənə saxlayıblar, güya saxlayacaqlar muzey kimi. Buraları dağıtsalar nə olacaq? Çay şəhəri deməli Bakı əhlini itirirdi, batırırlar. Sovetskada hər damda hər insana göyərçin olublar. İndi yaxşı göyərçin yoxdur, retki var. Göyərçin ruzudur. Hər bir ailəyə ruz getirir. Yəni göyərçin hər bir insan damında olub. Evinin damında olub. Onu saxlayıblar özləri üçün. Yəni kimsə uçurmaqsın, kimsə vitsin, ya qəşəngliyi üçün. Mən uşaq vaxtından göyərçin saxlayıram. Yəni bu 2 mərtəbə quşanadır. O vaxtdan bu quşanam var. Yavru oldu, getdi, dostu ki. Bismillahirrahmanirrahim. Deməli, bizim bu məscidin tarixi 1904-cü ildə başlayıb tikilməyə Hacı Sultan Əli kişinin barəsində. Deməli, əslən bu Balaxanlı olub, neft milyoneri olub, milyonerçisi olub və bundan əlavə o 4 dənə, bundan əlavə 3 dənə məscid tikdirib, yəni ümumi 4 məscid tikdirib və 1910-cu ildə də bu artıq istifadəyə verib, xalqın istifadəsində verilib. Bizdən bir kilometr yarım kənarda deməli Xanım Fatimə Zəhra məscidi var, Qasım bəy məscidi var, Təzəpir məscidi var, sonra Hacı Cavad məscidi var, Sultan Əli məscidi var və belə yəni bir 6-7 təqribən Tövbə məscidi kimi İmam Hüseyn məscidi adlandırılan məscid var. Yəni bunlar fəaliyyət göstərirlər. Təqribən elə bunların mənim nəzərimcə bunlar eyni vaxta təsadüf edib. Çünki əksəriyyətinin tarixi 20-ci əsrin əvvəllərinə təsadüf edir bunların əksəriyyəti.